Salam uşaqlar, bu gün bizimlə Dövlət İmtahan Mərkəzindən aldığı 8-ci sinif, din, coğrafiya, test tapşıran edəcək. Bugünkü bölməmiz bir variantdır. Yəni, ilk sualdan başlayaq. Birinci sualda bizə soruşulur. Səyyahın adı, səyahət dövrü, səyahət etdiyi ərazi və səyahətin nəticəsi. Bunlardan biri verilib və biz digərlərini tapmalıyıq. Məsələn, birincidə bizdən soruşulur. Alexander Humboldt. Mən yazmışam. Əvvəlcə bizə deyilir, səyahət dövrü. 1799-cu il, 1804-cü illərdə Alexander Humboldt səyahət etdiyi ərazi Ant dağları, Orinoco çayı, Amazon çayı və Cotopaxi vulkanı aiddir. Və Meksikada yerləşən digər vulkanlar buna aiddir. Digərinə keçək. Səyahətin nəticəsi. Cənubi Amerikanın sahil boyu iqlim xəritəsi, iqlimin fərqi aiddir. Yazmışam. Sonra, bizi bilib, Afrikanın mərkəzi və şərq hissəsini kim kəşf edib uşaqlar? Bəli, David Livingston. Səyahət illəri 1849-1873. Səyahətin nəticəsi Kongo, Zambezi, Tanganyika, Nyasa və Victoria şəlaləsinin kəşf edilməsidir. Sonra bizə verilir. Səyahətin nəticəsi Havadalarını kəşf etdi. Kim? James Cook. 18-ci əsrin 60-70-ci illəri. Səyahət etdiyi ərazi Sakit Okyan, Mərkəzi, Qərbi aiddir. Daha sonra Hacı Yəmdin Şirvani 19-cu əsrə aiddir. Mərkəzi Asiya, İndoneziya, Ərəb Yarımadası və Şimali Afrikanı kəşf edib, Afrikada İndoneziya səyahətinə dair əsər yazmışdır. Bizə ikincisi də soruşulur. Uyğunluğu yoxlarını göstər. Əvvəlcə yazmışam, siyasi coğrafiya, ölkələr arası münasibətlərin müəyyən edilməsidir. Məsələn, bunlara sərhədlərin bərpası, ölkələrin münasibətləri və s. aiddir. Ölkələrin yerləşməsi də aiddir. İkinci, rekreasiya coğrafiyası, turizm ehtiyatlarına yerləşməsinə müəyyən edilməsidir. Daha sonra, ekoloji coğrafiya aiddir. Təbii tarazlığın qorunması üçün kompetentlər arasında qarşılıqla qədərin verilməsi, iqtisadi coğrafiya isə ərazinin təbii şəraitindəki öyrənilməsi, sənaye obyektlərinin tikintisi və kənd təsərrüfatı sahələrinin yaradılmasıdır. Üçüncüyə baxın. Ümumdünya hava xidmətlərinin əsas mərkəzlərinin yerləşmədiyi materiklə məyidir. Burada bizə deyir yerləşmədiyi. Ona görə də biz 1-i, 3-ü və 5-i götürməyəcəyik. Çünki burada yerləşir. Biz yeri qalır 2, 4 və 6. Yeni Afrika, Amerika və Antarktida. Keçəyin digər səhifəyə. Verilir. Coğrafi informasiya sistemi nəyə öyrənir? Bəli, uşaq doğru deyirsiniz. Coğrafi məlumatların, kompüter və texniki vasitələrlə xəritələrə köçürməsini öyrənir. Daha sonra, riyazi coğrafiyanın inkişafı nə ilə əlaqədardır? Bəli, coğrafi informasiya sistemi nə əlaqədardır? Altıncıda bizdən soruşulur. İlkin dövr, orta əsrlər dövrü, böyük coğrafiya dövrü və müasir dövr. İlkin dövrdə nə olmuşdur uşaqlar? Hipax günəşin üfüqdə hündürlüyünün asıl olaraq iqlimin dəyişməsini söyləmişdir. Orta əsrlərdə nə olmuşdur? Nikolay Kopernikin yerin günəş ətrafında hərəkət nəzəriyyəsini irəli sürdü. Böyük coğrafiya kəşflər dövründə Semyon Dejnyovun Avrasiyanın ucqar şərq nöqtəsini fəth etməsi, müasir dövrdə isə yerin aerofoto və kosmik şəkillərin çəkilməsi aiddir. Daha sonra 7-ciyə baxın. 7-ci bizdən soruşulur. Xəritə sıxında işarə edilmiş ərazilərin təqdiqi hansı əhalidir? Bizə burada verilib 1 və burada verilib, diqqətlə baxsaq 2. Biri aiddir Robert Peary. 1909-cu ilədə Şimala qütbünü kəşf etmişdi. Alexander Humboldt isə ikini, yəni Cənubi Amerikanın qərbini kəşf etmişdi. Keçin 8-ci çalışmaya. Verilir. Azərbaycan məşhur coğrafiyyatçılarının yaşadığı dövrə uyğun olaraq xronoloji adçılığını müəyyən edir. Bizə verilir, ilk üncə yazmışam Nəsrəddin Tusi, 1201-1271. Daha sonra yazmışam Əbdürrəşid Bakovi, 14-15-ci əsrlər. Daha sonra Qafur Rəşad Mirzazadə, 19-cu əsr. Və ən sonunda Müseyib Müseyibov 20-ci əsrin 50-60-cı illəri aiddir. Gəlin uşaqlar, 9-cu çalışma ilə davam edək. 9-cu çalışmada bizdən soruşulur. Mətndə coğrafiya elmini yeni sahələrin altından xətt çəkin. Son vaxtlar coğrafi məlumatların toplanması və təhlil edilməsində kompüter və texniki vasitələri geniş tətbiq edilir. Onların xəritə köçürülməsi ilə coğrafi informasiya sistemi məşğul olur. Bu sahədə riyazi coğrafiya xüsusi əhəmiyyət kəsb edir. Burada coğrafi informasiya sistemi məşğul olur. Burada coğrafi informasiya sistemini seçdim. Bu sahədə riyazi coğrafiya xüsusi əhəmiyyət kəsb edir. Burada riyazi coğrafiyanı seçdim. Gəlin onu tapşırmanı davam edək. 19-cu əsrdə Abbas Qulağa Bakıxanov Azərbaycanın tarixi, ictimai inkişaf haqqında
Gürcüstan Eyrə məsələni yazmışdır. Bu da Abbas Qulağa Bakıxanov və Gürcüstan Eyrə. Məsələtin Tusiya Maraq şəhərində qurduğu rəstxana astronomik hesabdan aparmış, 14-15-ci əsrdə yaşamış Əbdürrəşid Bakuvi isə yazdığı yeganə kitabı Parisdə Milli Kitabxanada saxlanır. Ömrün 40 ilini səyahətdə keçirmiş səyyah Hacı Abdin Şirvani 60.000 km yol keçmişdir. Demək, burada Abbas Qulağa Bakıxanov, Nəsrəddin Tusi, Gülistan İrəm, Əbdürrəşid Bakuvi və Hacı Abdin Şirvani aiddir. 11-ci yabaq. Yerin və digər planetlərin günəş tərəfində fırlanması nəsəsən? Heliosentrik nizəriyyəni irəli kim sürmüşdür? Bəli şeylər. Nikolay Kopernik sürmüşdür. Daha sonra. Alexander Humboldt təqdiq etdiyi ərazilər, Ant dağları, Kongo və Kongo çayı hövzəsi. Bu, David Livingstone aiddir. Mərkəzi Amerika aiddir. Götürürük. Qrenlandiya adası aid deyil. Yeni Qvineya adası aid deyil. Amazon çayı hövzəsi aiddir. Yəni, 1-3-6 C variantı. Avrasiyanın ucuları şərq nöqtəsini fəth edib. Semyon Dejinyov. 13-cü də B variantı Semyon Dejinyov olmuşdur. 14-cü əsr. 14-cü sual. Uyğunluğa müəyyən edin. David Livingstone, Vistus Beiling və James Cook. Mən yazmışam uşaqlar 14-cü D variantı. Yəni, 1-ə BD, yəni David Livingstone, Cənubi Afrikanın Viktoriya şəlaləsini, 2-ə C, Vistus Beiling, Beiling boğazını, yəni Şimal Şərqi Asiyanı, James Cook isə A və E-ni Yeni Zelandiya və Hava adalarını kəşf etmişdir. Cavabımız D variantı. 15-ci D, ölkələrin qarşılıqlı münasibətlərini öyrənən elm sahəsi. 15-ci D uşaqda yazmışam ki, mən A variantı, yəni siyasi coğrafiya aiddir. 15-ci də cavabımız oldu A variantı, yəni siyasi coğrafiya. Keçən 16-cı yıl. Mikhail Lomonosovun coğrafiya elminə xidmətlərindən biri. İqtisadi coğrafiya termini elmə gətirmişdir. Bildiyimiz kimi uşaqlar, Lomonosovun coğrafiya elminə xidmətlərindən biri iqtisadi coğrafiyanın ilk dəfə işlədilməsi olmuşdur. Yəni 16-cı da doğru cavabımız olur A variantı. Daha sonra 17-ci də Erwin diaqramına uyğun olan bəndləri müəyyən edin. Kənd təsərrüfatı coğrafiyası. Uşaqlar, 17-ci də, yəni 1 aid iqtisadi coğrafiyaya, landşaftşünaslıq aiddir fiziki coğrafiyaya, sonra tibbi coğrafiya iqtisadi coğrafiyaya aiddir, ekologiya fiziki coğrafiyaya aiddir, zayıf informasiya isə hər kəsinə aiddir. Ona görə cavabımız olur C variantı. 18-ci bax, 18-ci də deyir. Mühürsü coğrafiya elmini yeni sahələrə aiddir. Ekoloji coğrafiya, tibbi coğrafiya və rekreasiya coğrafiya, yəni 2, 3, 6. Keçək 19-cuya. 19-cuya bizdən soruşulur. Coğrafiya elminin inkişafında yeni dövrə aid tədqiqatçıları müəyyən edilir. Yəni, burada olur Vitus Bering, Henry Stanley və Alexander Humboldtdur. Nikolay Kopernik ilə Tasman isə böyük coğrafiyaçılardır. Yeni dövrünə aid olanlar isə bizdən soruşulur. 20-ciyə baxaq. Uyğunluğa müəyyən edin. Qafur Şəhət Mirzəzadə. Yazmışam ki, 1-ə C-dir. Yəni, Qafqa coğrafiyasına kitabı müəllifidir və ümumi coğrafiya kitabı müəllifidir. Sonra 2-ciyə baxaq. Ağabas Qulaq Abakıxanov. Qəribə Şəhvələr əsərini yazmışdır. Hacı Yəmdin Şirvani isə ömrünün 40 ilini səyahətdə keçirmiş və Cənub Şərqi Asiyaya qədər səyahət etmişdir. Yəni cavabımız olur 1-ə CD, 2-ə B, 3-ə AE. Bu günlük bu qədər uşaqlar. Əgər bu cür videoların davamını istəyirsə, kanala abunə olub, like atmağı və bildirimləri açmağı unutmayın. Və kanala paylaşmağı unutmayın. Gələn dərslərdə görüşəndir.